Xoşgədəm xanım, mən Zeynəbi 7 ildir görmürəm. 7 ildir onu görmürsün? Tanımadım, şəxsən mən öz nəvəmi tanımadım. İstərdin mi nənə ilə görüşmək? Hə. Yaxşı, mən bir sual da verim. Əgər sənin üçün seçim olsaydı, məsələn, hansı nənəni, Telli nənənin yanına gedərdin, yoxsa Gülbəniz nənəni? Telli nənə. Niyə Gülbəniz nənənin yanına getmirsən? Bilmirəm, amma daha çox Telli nənəyə bağlıyam. Bacın Aysel ilə dedim bir ildir görüşmürsən. Bəli. Onunla bərabər yaşamaq istərdin mi? Harda? Məsələn, Gülbəniz nənənin yanında. Xeyr. Niyə yox? İstəmirəm. Məni görmək istəməzsən, bilirəm. Amma mən də bir anayam. Mən də sizin ananızın anasıyam. Mənim bu qədər cəzalanmağa ehtiyacım yoxdur, qızım. Könül, hansı yoldasansa mənə qəbulsan, qızım. Səni bu qədər əzdilər. Amma mən anan dalında dururam. Qızınızın biri hanı? Türkiyədə ərdədir. Adı nədir? Gülçin. Onunla necə danışırsınız? Əlaqələriniz var? Xeyr. Biz axtardıq bacımı. Mən özüm axtardım. Bilirəm, axtarmısınız. Ananın axtardığını, polisə müraciətini, hamısını bilirəm Gülçin. Dedim ki, könül, mən sənin bacınam. Azad həyat yaşamaq istəmirəm. Sən yoldaşın tutulub tamamdır. Gəl, uşaqlarına da mən sahib çıxıram. Gəl yanımda, otur gözümü qaç. Üç dəfə mə xanımlar rəh vurdu, bacımın yerini dedilər. Mən getdim, bacım qaçdı. Mən getdim, bacım qaçdı. İndi deyirlər, güya bilmirəm, Türkiyədədir, hardadır. Yəni sizin yanınıza yaşayan gəlin necə oldu ki, yoxa çıxdı? 16-cı il, 17-ci ilə qədər uşağı götürdü ki, mamamın yanına aparıram, mamama verirəm. Mən də dedim, laf yaxşı, biri səndə, biri onda, biri məndə. Mən bundan razılaşdım ki, dəh vurdum, əlaqə yaratdım bununla, telefon vasitəsilə. Bu adam dedi ki, mən üzə başqa yerdə kirayə ev tutmuşam. Üzünə adilini kirə tutubdu. Mən bunu axtardım restoranlarda, kafedə çox axtardım. Mən yoldaşım, həmin bu nəvəm Zeynəblə birlikdə. Biz onu tapa bilmədik. Bu uşaqlarla neçə ildir görüşmür? O uşaqlarla haradasa 2017-dən bu uşaqlarla aralaşıbdı. Əlaqə kəsdi. Heç bir telefon zəngi deyil. Xeyr, xeyr. Bu bir ildə neçə dəfə bacı? Haradasa 5-6 dəfə ki aparmışam. Mən Zeynəbdən soruşdum, Zeynəb dedi mən bir ildir bacımı görmürəm. Yox, yox. Ora qoyulandan dedi görmürəm. Yox, uşaqdır o, yəqin ki səhv anlayıbdı. Bir zəbici adam izləyirəm. Atanı istəyirsən. Bəs anan? Anam dedi gündüzüm, necə gündüzünü görmürəm. Ananı heç görmürsən. İstərdin mi anan gəlsin? Nənən necə baxırdı sənə? Yaxşı. İstərdin mi Gülbəniz nənənin yanında qalasan? İstəyərdim. Aysel, Telli nənənin yanında qalmaq istəyirsən, yoxsa Gülbəniz nənəni? Dərkisi. Bu Ayseli necə eləyək? Nənəsi gəlib, qalsın sığınacaq da, yoxsa nənə aparsın? Yox, qalır da ikisi də bir yerdə qalsın. Zeynəb ona görə gedib. Tanabaya üzərlə soruşlarım. Zeynəb, mənə dedin ki, bayaqları, gediriksə ikimiz də sığınacaq da qalaq. Aha, bəli. İstəyirsən sığınacaq da bacınla? Bacım olacaqsa, bəli. Mən də ki, istəyirəm ki, bu nənəmdən qalım. Amma biraz əvvəl sən mənə demişdin axı. Mən deyirəm ki, qız iki dənə balasını da götürüb gedib anasının yanında qalsın. Yox, bu qız deyir, sığınacağı istəyib, bacısına görə istəyir. İkisini də qoy sığınacağı. Sığınacağı qoy? Hə, gözlərinə qurban olun. Yalanın orada problem çıxacaqdır. Nə danışırsın? Hə, mənim, nə problem mənim ölmüşümə deyirəm. Həqiqi deyirsin. Özünü şey işinə sorma. Gəl. Bilirəm, Allaha and olsun.